Ukraynada gələn il mineral gübrələrin dəyərinin rekord səviyyəyə çatacağı, lakin 2023-cü ildə isə 50% ucuzlaşacağı gözlənilir. Margin.az xəbər verir ki, bu il ölkədə gübrələrin bahalaşması fermerlərin alıcılıq qabiliyyətini aşağı salıb. Kalium və fosfat gübrələrinin hazırki qiyməti isə tam özünü doğrultmur. Azot gübrələrinin qiymətləri gələn ilin martında, fosfat gübrələrinin 2022-ci ilin birinci rübünün sonunda, kalium gübrələrinin isə bu ilin sonunda pik həddə çatacağı proqnozlaşdırılır.